İnsan istəyir ki, orucdan istifadə eləsin, onun mənəviyyatına geçsin, çatsın, gərək orucun həqiqətinə baxsın, görsün ki, onun batinində nələr yatıb. Batinində birinci hikməti ondan ibarətdir ki, oruc insanın il boyu bədəninə yığdığı haramlardan təmizlənməkdir. Və ikinci, oruc insana niyyətini saflaşdırmağı öyrədir ki, əgər sən bir əməli riyayla eləyirsənsə, təkəbbürlə eləyirsənsə, baxa, sənin tutduğun bu orucun içərisində riya olsa ibadətin batildir. Oruc hər tərəfli insanın nəfsini paklaşdırmaq üçün böyük bir dənə məktəbdir ki, insan oruc tutmaqla böyük mərhələlərə gedib çata bilər. Hətta baxanda böyük alimlərimiz, böyük fəqihlərimiz onlardan soruşanda, onlar ən çox tələbələrə tövsiyə elədiyi ibadət bu olub ki, əgər istəyirsən nəfsivi saflaşdırasan, əgər istəyirsən nəfsivi tərbiyə eləyəsən, və bir haram qabağına çıxanda və yaxud da ki, bir vacib bir iş sənin qabağına çıxanda o məsələdə əgər istəyirsən ki, mübariz insan olasan, oruc insan üçün ən gözəl ibadətdir ki, insana mübariz olmağı, dayanıqlı olmağı və başqalarının halını öz halın kimi yaşamağı nə edir, aşılayır.